Mən Əhədov Abzər Fərdixoğlu. Sabirabadın Şəhriyar kəndindənəm. Aqsaqqal ziyalıyam, 75 yaşım var, 4 ixtisas təhsil. Ərazidə bir aqsaqqal ailəsi kimi, aqsaqqal kimi camaat əli hər yerdən üzülərindən sonra məndən köməklik istəyir. Mənim qahıma gəlib kət camaatımız, qonşu kətdən ki, xayiş edirlər ki, bizim gücümüz yoxdur, orada negatif hallara görə biz ora gedə bilmirik. O, Şirvan şəhər qeydiyyat imtihan texniki baxış şöbəsinin təzə rəhbərliyi Anar Cəfərov və onun mavili Şahin Ağa tərəfindən biz təqiblərə, təzqiblərə məruz qalmışıq, sögülürük, dögülürük və bizə telefonlarımızı alırlar, biz subut eləyə bilmirik. Kamil olmayan yerlərdən bizdən 1150 manat pul istəyirlər, bizim də imkanımız yoxdur. Tehniki baxış 30 manat olduğu halda dövlət prezident fərmanından 30 manatdır tehniki baxış. Tehniki baxış eləyiblər bu günləri 80-100 arasında onlayınla, yüzlərlə maşını keçirdir ki, onu tehniki baxışa getirmir, keçirdirlər. Və maşının özünün adva keçirməkdən ötürü adamına baxır, 300-500 arası həll eləyirlər. Və heç kimi də eşitmirlər, mən bundan ötürü getmişəm Anar Cəfərovun yanına ki, cəmaatın dərdini deməyə, məni təhqir eləyib, ondan sonra mənə müxtəlif zatlara imkan verməyirlər ki, polisin, orada qapıda duran polis deyib ki, burada yoxdur. Haçan getmişəm. Sonra bir Cangüdən gətirib özlər. Cangüdən məni gedib yuxarı danışıb, gəlin məni təhsil edib, cimmi yoxlayıb, telefonumu müsadirə edib. Mən qoca kişiyəm, yaman günə qalmışam, qorxumla gücdən qaçıb çıxıb gəlmişəm yeyimə, xarabama. Gəlmişəm yeyimə, görmüşəm buna mümkün deyil, hə? Üstümə mənim... Mən nə qayım, mən nə subut edə biləm, telefon yox, başqaları da imkan vermirlər ki, əhatəli oranı müsadirə edə biləm. Böyük bir saray dişirlər, böyük bir dövlət idarəsi. Amma pagon, dövlət pagonundan, dövlət mundurundan insan, 57-ci maddəni mən konstitusiyanın 57-ci maddənin əldə rəhbət tutaraq, konstitusiyaya mənə hüquq verir ki, mən negativ hallardan ümumiyyətlə şikayət etmək hüququm olmağı haqqında mənə səlahiyyət verir. Dövlətin də dəfələrlə müşavirələrdə tapşırır ki, hər hansı negativ hallarla üzləşən mənə siqnallar verir, siqnal gönlür. Həmən məmur əgər mənə dərhal mənə məlumat versəz, həmən məmur qovulacaq və həbs olunacaq. Mən də ondan ruhlanmışam, qoca kişi. Getmişəm, şikayət eləmişəm ki, bu cəmaatın işini yüngülləşdirməkdən ötürü də bir aqsaqqal ziyalı kimi. Orada olan situasiyanı mən şikayət eləm. Mən onu da söyləmişəm, nə döyməmişəm, nə bir heç bir şey eləm. Əgər komissiya göndərərsinizsə, gələr, komissiya araşdırar, o nətər olsun başçıları maska tapıb arınsız içəridə şey qoyurlar, kamera qoyurlar. Dövlətin də nəyədir onu araşdırmaq? 10 dəqiqəlikdir. Araşdırır. Mən yoxa dünya hamısı bilir ki, oradan yaxşı bu dətə 6 rayonu soyub talayır. Özlə məni verir məhkəmiyə. Danışdan adına nədir o məmurun adı? Ulan Əliyev mənə məlumat göndərir ki, səni Anar Cəfərov məhkəmiyə verir. Yaxşı, məhkəmiyə mən prezidentə görə, prezidentin sözünə görə mən siqnal vermişəm, şikayət eləmişəm. Mənim qoca vaxtımda, 75 yaşında məhkəmiyə verirlər. Bu nə Allah götürər, bu mahvələ yaşamaqdansa, bu məmurların pulu çoxdur, məhkəmədir, pıçam eləyirlər. Kim nə danışır, azad sözü susturmaqdan ötürür, gəlib başını kəsməsin, öldürmək, gəlsin öldürsünə pıçam eləyirlər.